Azərbaycan Respublikasının bayrağı. Azərbaycan Respublikasının rəsmi simvollarından him və ceblə birlikdə biri bayraq, iki dəmə 9 noyabr 1918-ci ildə Azərbaycan Xalq Cümiyyəti Nazirlər Şurası tərəfindən təsdiq edilmişdir. 5 fevral 1991-ci ildə bayraq həmin müstəqilliyini elan etmişdir. Azərbaycan Respublikasının Ali Soveti tərəfindən təsdiq edilmişdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycanda hər il dövlət bayrağı günü.